Səs Salam, YouTube kanalımıza xoş gəlmişsiniz. Bugün artizin yerində sit var. Təbii ki, nə gəldin? Hər kəsə salam. Mən bir şey edəcəkdim də sitdən bərabər. Xeyr, mən hər zaman buralardayam uşaqlar. Bugün... Ver bura. Bugün Dubai şokolatı yox, Dubai cheesecake bişirəcəyik. Bu gecə həyəcandan yatmamışam. Bir dəfə dedik ki, şərh yazan tələbələrdən birinə hədiyəmiz olacaq. Amma Amir istəmədi, narazı oldum. Zarafat elədim. Təbii ki, bugün qalib tələbəni videomuzda seçəcəyik. Görək, o hədiyəni kim qazandı? Maraqlı bir sual verəcəm. Bu qab niyə tərsini Dubai cheesecake eləyirik. Dubai cheesecake üçün bizə nələr lazımdır? Dubai şokoladı. Kadayıf. Hə. Kadayıf. Bəhməz. Ki dəfə necə? Fıstıq əzməsi. Hə. Fıstıq əzməsi. Ki dəfə necə? Fıstıq əzməsi, krem, şokolad, peçeniyə əzməsi və nə idi o? Alınmasa. Hə. Bütün, yəni 170 min abunə olmuş bu arada. Gedirəm. Qonşudan köçdü. Hə. Başqın qonşudan. YouTube çəkilişi onda belə olur. Mən... Ayda alınmasa bir abur olacaq. Niyə bir abur olsun ki? Alınmadı gələn dəfə alınar. Gələn dəfə alınmadı ki, YouTube buraxın baxın. İnsan zamanla öyrənir, amma bizə alınmır. İnsan zamanla öyrənir, amma bizə alınmır. Dəstək olursan axıra kimi ol. Deyən ki, bacı alınmasa da arxandayam. Kes arxama. Birinci neynirik? Peçeniyəni əlavə eləyirik qaba. Mən eləyəcəm. Buyur. Bugün maksimum enerjiliyi, çünki 200 minə az qalıb. Sayənizdə kanala abunə olmağı, like eləməyə və şərh yazmağı unutmayın. Bildin? Ay, ay, şərhsiz bax. Ay, qardaş, ay, sağ ol. bu arada səsimiz yaxşı gəlir. Çünki mikrofonumuz yoxdur. Çünki mikrofonumuz var. Mikrofonları Ağa Elektronikdən sifariş edirəm ki, təşəkkür edirik. Təşəkkür edirik. Ağa Elektronikdə məhsullar çox sərfəli qiymətlidir, həqiqətən də. Burada da, aşağıda da Instagram səhifələrini qeyd eləyəcəm və nömrələrini əlaqə saxlayıb məlumat ala bilərsiniz. Uşaqlar, çox istəyirəm, alınsın. O qədər ləzzətli görünürdü ki, bayılmaq mən. Aha, şef Amir, bu işə necə başladınız? Bacım başımı xarab elədi, ona görə. Bu yakışdı mı sana, kardeşim? Hə, Şok, Amirin boyu mənə çatır. Aha, bu boyda uşaq idi, ne sən? Qaldırırdım belə, deyirdim, Amir, otur. O gün əvvəl. Amir, otur, oturmurdun, şap. Amiri heç vaxt. O gün əvvəl. Bir dəfə elə vurmuşam. O gün əvvəl ki... Əslində olan. O gün əvvəl ki, videolar... Neysə, Amir... Adi, yəni... Hə, dönəm. O gün əvvəl ki, videolarını gördüm, balacalığımı. Aa, uşaqlar, bura yerləşdirəcəm. Amirin balacalıq videosu. Səsi beri çıxırı. He, bacı, bacı. Amma indi, nə aytası de? Ayta. Yaşda elə yox, qalın bir an. Aytat. Et, et. Ağlımız eyindir. Ya, böyle ki. Amir, şurada palçıq oldu, biz gibi palçıqdır, yoxdur. Peçeniyəni belə əzib birinci yerləşdirirsiniz qaba, ondan sonra üzərinə... Amma o işi... ...yürürüb, götür, götür. Bunun üstünə şey qoymalıydı. Bunu əridin... Bunun üstünə əridilmiş yağ qoymalıydı. Bax, səhv dedin, bunun üstünə əridilmiş yağ qoymalıydı. Çay yağı. Yoxdur, bunun altına yağ qoymalıydı. Bununla əridilmiş yağı qarşılamalıydı. Nəyəsə, gedim yağ əridib gəlirəm, sən ona kimi izləyəcəyində söhbət edəm. 5 saat, hər şey hazır, hər şey hazır. Hanı? Yağın. Hanı? Yağın bura. Xeyr. Yağı gətirdim uşaqlar. Məncə bu az olur. Yaxşıdır. Əzilmiş peçeniyələrlə yağı qarışdırırıq. Qarışdırır. Nə edirsiniz? Həyat necə gedir? Bizi nə zamandan bəri izləyirsiniz? Aa, bizi ilk videodan bəri izləyənlər varmış. İlk, sosial mediada ilk. Mən çıxılı yemək istəyirəm, çox dadlı görsənir. Sosial mediada ilk paylaşdığımız videodan bu yana bizi izləyənlər var. Haqqı. Həqiqətən. Bir belə-belə elə, nə olar?
İlk videodan bu yana izləyəcəm. Bütün izləyicilərimizi öpürük, bağrımıza basırıq. Amma birinci videodan bu yana benzimədən izləyənlər var ki, onları da bir ayrı salamlayırıq. Uşaqlar, sizcə tortu evdə bişirmək yoxsa hazır almaq? Aa, bir dəqiqə. Bu tortun hazır versiyası. Söz, tök ora. Söz, orada tök də, burada. Hə. Bu tortun hazır versiyası 40-45 manat arası dəyişir. Hədi. Bəs bu məhsullara nə qədər pul vermişik? Təkcə fıstıq əzməsinin qiyməti 20 manatdan başlayır. Şokoladlar da haradasa 25, kadayıf 30, 30. Elə eyni qiymətə gəlir çıxır. Məncə bu qədər əziyyətdənsə aktivita olaraq eləyə bilərsiniz evdə. Amma alada bilərsiniz. Məncə hər ikisi. Səncə hər ikisi? Evdə yemək yoxsa sifariş eləmək. Gedib 5 dəqiqə sobada qoyuruq, gözləyir. 5 dəqiqə 185 dərəcə. 5 dəqiqə 180 dərəcədə. 170, 180, 185. Yağ az olmadı. Sən vura bilərəm bu saniyə. Bununla eləməlisən. Belə-belə. Eləm. Aha, 5 dəqiqəlik getdi sobaya. Amillə bir yerdə, davay. No, my problems. Dur, ey, gəldik. Tava. Amil sözümü qulaq asmayan da part. Tavada nə olur? Kadayıf. Bunu keçirəm. Yox! Hamısını yox, əzizim, gözlə. Haqqı. Hamısı olmalıdır məncə. Bakırım. İki dənə bəsdir. Niyə əlinlə eləmişsin? İki çox azdır. Al, birini də sən qoş, görürəm, həvəsdir sən. Soso! Dayıq! Hə, düz deyirsən. Bəsdir o qədər. Oy da, çox oldu kadayıf. Qəşəkdir. Kadayıf, kadayıfın üstünə bəhməz və fıstıq əzməsi tökürük. Bəhməz deyildi o. Doşab, tahin. Tahin, doşab, bəhməz nə gəldi? Fıstıq əzməsini tök. Deyəsən, biraz az oldu kadayıf. Yaxşıdır, yox, yaxşıdır. Qovracaq onu. Yox! Bəsdir, su. Allahım. Nə idi günahım? Aha, su. Hamısını yox, dayan, hamısını yox. O qədər fısıq əzməsi çoxdur, yarısını. Həzərdə yuxarıdan düşsün. Bəsdir, yaxşı, gəl biraz da fısıq əzməsi qəşəng. Məncə hamısı eləyək. Uşaqlar, aparıram indi bunu, qovurum. Kadayıfı çiçin yedin. Necədir? Normaldır, qəşəkdir. Baxın. Və Allah qəşdə olmur. Normaldır. Həsə dalıbı da yoxdur. Bilsən nə? Qurmuş çörək. Bilsən nə? Vərməşinin düşməmişi. Vərməşil, hə. Altısı əzməsi yetərincə var, ha, yetərincə. Yaşıqə bir damcı da. Qırda mən dediyimə gələcək. Ver bura, ver. Aha, indi biraz da bəhməş dökürük. İndi tökürsən bunu. Qovranda qarışacaq o, gəl. Keçinəyimiz gətirdi, indi bunun üzərinə onu əlavə edəcək, Amil orada qovur. Amil, sənə qızlar zəng eləyir. Kim? Ürək var. Kim? Ürək. Gəl baxım. Kimdir bu ürək? Yalanına atma, məndə ürək adında heç kim yoxdur. Kadayıfı qovurduqdan sonra belə bir rənglə hal alır. Əgər şərbətlə eləsəz, çox tökməyin, o rəngi qar olacaq. İndi səliqəli şəkildə bunun üstünə yaymanıq. Məsə, o benimiş. Səliqəli! Səliqəli öləcəm. Eyni Dubay şokoladının içində olan o xırt belə xırtılıyır. Yiyirsiniz, amma onun dadını verir. Çox maraqlıdır mənim bu cheesecake. Deməli, sonra nə edirik? Kremi, labneni və şəkər tozunu qarışdırıb üzərinə əlavə edəcək. Mən. Mən. Başqa kağıt makası. Daha kağıt makası. Yarısını, yarısını qaşıqla. Aha. Amil imkan versə, bugün cheesecake pişirəcəkdim, nəysə.
Və biraz şəkər tozu. Niyə mən yox? Çünki sən yerə tökdün. Xeyr. Biraz dedim, sən hamısını boşaltdı. Baxıram da kıvamına. Aha, bununla qarışdırmaq lazımdır, bununla. Tamam. Qarışdırırıq bunu qəşəng. Bax, qəşəng qarışdırır, amir kimi yox. Görürsən, bax, belə tutursan, bax, birdən... Birdən gələcəkdə sən haradasa təşkil aldın. Mən getəcəm. Ürəyin niyə heç də yox? Dubai cheesecake yeləmək istədi. Onda bunu kənardan möhkəm tutursan ki, möhkəm. Bu sənin əlindən qaçmasın. Və eyni zamanda bunu da möhkəm tutursan. Və dağıtmadan bax, gördün. İndi dağıdacaq, pərt olacaq. Dağıtmadan bax. İndi dağıdacaq. Gördün. Aha, indi elə baxın. Tələsmələ, sən tələsirsən, elə bir kimsə səni çağırır. Elə bir ki, amil, kimsə belə eləyir səni. Aha. Aysa, görsən alınır. Aha, şəkər tozunu əzməliyik ki, xırt-xırt olmasın. Vaa, bir də alqış amilə oradan. Və üzərinə də labinə peynir. Mən. Aha, buyur. İndən, hamısın? Yarsın. Aa, bilmirəm. Ya, sən geri zəkalı mısın? Hə, biraz da çoxunu. Ay, sağ ol. Nə qalıb ki? Yox, yox, elə də. Ay, sağ ol. Kıvama fikir ver, kıvama fikir ver. Öyrətdiyim kimi. Yox, əvvəl biraz yavaş-yavaş başlamaq lazımdır. Mənim saçım niyə pendirdi? Qarışdıran sən, saçı başı pendir olan mən. Görsən. Aha. Onu qarışdıran da sizə kiçik bir elə alın. Balam, bu da. Alırsan əlimdən. Bu da. Uşaqlar nə almış? Uşaqlar, bizim butikimizə yeni sviterlərimiz gəldi. Bəli, qalın sviterlər, hudilər. Üzərində nə istəyirsinizsə çap eləmək mümkün. Yeni çap, yazı, hamısı mümkündür. Bura şəkillərini qoyacağım. İstədiyiniz növ sviterlər bizdə var, qarşıdır. Bura şəkillərini qoyacağım və menecerimizin əlaqə nömrəsini qoyacağım. Ona yaza bilərsiniz. Çatdırılmalarla və sifarişi götürməklə məşğuldur. Biz sizə məlumatları verəcək. Ən ucuz sviterlər bizdədir, həm də ən keyfiyyətli. İndi onun üzərinə səliqəli. Aha, səliqəli, qaşıqla. Artıq bunun funksiyası bitmişdir. Ay, sağ ol. Qaşıq ver, qaşıq ver. Su toxunuşlar edim. Xeyr. Alınmasa, burada mənim heç bir rolum yoxdur. Hamısını gördüyünüz kimi, aha, qadın kənarı batdı. Və o gedəndə bizdə keçən... Dəfə şərh yazanlar, keçən videomuzda şərh yazanlar içindən qalibimizi seçirik. Ona kimi dincəlir. İndi isə şokolatımızla kremimizi... Həmin video, hə? Hə. Şokolatımızla kremimizi qarışdıracaq, üzərinə əlavə eləyəcək soyduqdan sonra və dadına baxacaq. Keçən videomuzda demişdik ki, şərh yazan tələbələrdən birinə bir qutu hədiyəmiz olacaq. Və indi tələbə yazanlardan birini Amir gözlüyümü seçəcək. Gözlə kameraya göstər. Yox, belə tutacaq. Mən tutacaq, sən seçəcəksin. Başladıq yum gözünü. Mən saxla deyəndə saxla. Ay, getdi, girdir ara. Yavaş-yavaş da. Mən də baxmayayım ki, deməsin. Dayan. Baxım. Əzizlərim, sizi çox sevirik. Yox, bu tələbə deyil. Tələbə çünki demişdik ki, ad, soyad və universiteti yazsın. Getdik. Dayan! Videolarınız çox qəşəngdir. Yeah. Bu da tələbə deyil. İri çəkilir. Dayan! Mən tələbəyəm, adım Vəsilə. Vəsilə, bizdən bir qutu hədiyyə qazandım. Gələn YouTube videomuzda bizimlə bir yerdə çəkilişə gələcəksən və sənin hədiyəni təqdim etdikdən sonra çəkilişimizə davam edəcəyik. Sonra adıdan ət işarəsi Zeynəb Mikayilova, P8J. Screenshot elə. Vəsilə, təbrik edək. Vəsilə, gələn oyunda sənə hədiyə vəsilə edəcək. Şükür! İnstagram-ı yazsınlar bizə. İnstagram-ı yazsın. Canım mənim yaxşı. İndi isə şokoladlarla kremi qarışdıracaq.
İlk öncə gedirik ayətməyə. Onda tuş əlavə elə. O qaşıqla yox. Bayaq başa saldım sizə Amir bəy. Bu qaşığın funksiyası qarışdırmaqdır. Siz əlavə etmək üçün dişər qaşıq. Ay, sağ ol. Hop. Nəsə. Qəşəng. Sən deyəndir, mən gedim bu qazı. Aha, üzərinə belə şokoladı yayırıq. 15 dəqiqədə belə şokoladlı gözlədikdən sonra indi kəsib dadına baxacaq. Ayda həyəcanlıyam. Sən yerdə həyəcanlısan ama mən ayda həyəcanlıyam. Ayıb deyilmə lən. Bu dəfə, keçən dəfəki qalibimizi seçdik. Bu dəfəki həmişə oğlanlar bizə deməli, daha doğrusu oğlanlar bizə yazıb ki, həmişə xanımlara hədiyə verirsiniz, bəs biz yaxşı. Şərh yazan tələbə oğlanlardan birinə pul mükafatı verəcəyik. Gələn YouTube videomuzda. At. Sən... Gələn yox. Gələn niyə? Gələn YouTube videosunda seçirik. Hədə. Hə. Deməli şey, at, soyad, hədə oxudunuz. At, hədə dedin, neyə səşəyəm ki? Yəni, universitetin adı qeyd edirsiniz. Ürək sözlərinizi yaza bilərsiniz, ürəyinizdən keçirsə. Hər dəfə bunu davam etdirəcəyik, fərqli-fərqli hədiyələrlə. Oğlanların ən çox pula ehtiyacı var. Qızların da var, amma oğlanların da çox. Ona görə pul mükafatı ilə sizə hədiyəmiz olacaq. Əziz tələbələr, hamınıza uğurlar. Heç kəsi unutmuruq. Şagirdlərimizə də olacaq, tibbi işçilərimizə, müəllimlərimizə və s. Bir də sahə-sahə çalışacaq ki, hər kəsə hədiyələrimiz olsun. Ver. Yaxşı kəs. Kanalımıza abunə olmağı, like atmağı, şərh yazmağı unutmayın. Bu əsasdır. Bizə ən əsas dəstək sizin şərh yazmağınız və abunə olmağınız, like eləməyinizdir. Dilim kəsirik. Dilim. Yaxşı deyən. Əlaqəni axtarıram. Bunu biz zülüm zillətlə kəsdik. Bizim biraz cheesecake-imizin vitamini az olub, biraz ağrıqdır. Cheesecake hazırlayan nasıl fikirləşdik? Bundan. Cheesecake-in necə çıxar? Bu qabın altı çıxmır. Dayandı ona baxacaq. Amma dadı çox qəşəngdir. Bir dənə bunun görünüşü bilsiniz niyə alınmadı? Çünki bundan çıxarda bilmədik bunu. Bəzə ki, mən eləmişəm ona görə. Ay da, dadı çox qəşəngdir. Sömür. Möhüm. Mamam bayaq deyir ki, mən səyən bunu et. Mən adım sən nədir? Çaxma dubi. Mən adım bizi qoyur, çaxma dubi. Uzaqlar, mən Dubai cheesecake-i yemişəm. İnanın ki, eyni dadda. Sadəcə görünüşün iyi olmadı. Çünki mən bunun altına kağız qoymalıydım. Hazır ondan sonra biz çıxarmalıydıq və sərgiyə kəsməliydik. Kıvamında sizə göstərə bilməliyik də, ona başa düşdü öz. Amma dadı çox qəşəng. Mamam bayaq deyirəm ki, bir dən buna bax, böyle. Oğlum, mən bilmirəm, bu nədir? İki videomuzun da sonuna gəldik. Mənim gözlərim də sonra gəldik. İnşallah ki, bəyənmişsiniz, məncə çox qəşəng oldu. Nədir? Hani bir deyip ya vırçılık diye. Daha da. Buna bakın. Ne yapıyorsun? Gösterdim. Ben çayla içeceğim Allah hakkı. Ne bilirdin ki ben böyle lip geçeyim. Çok sağ olun ki. Amin. Çok sağ olun ki sona kadar izlediniz. Like atmağı, abone olmağı unutmayın. Yaxşı ki varsa sizi sevirik. Helalik.